haqqı burada qeyri-rəsmi hesablanır. Dövlətdə də belə bir qanun var, əmək məcəlləsində ki, mən alıram gündəlik məsələn 30 manat, burada yazılır aylıq 260 manat. Burada dövlətdə də əlbəttə ki, məlum məsələdir, vergidən də yayınmalı. Yəni, faks olur. Biz 260 manat niyə yazılmalıdır? Bizim sosial sığorta fondumuza o pul keçmir. Baxdı, qanunu 900 manat aldıq, deyələ. Bəli, qanun... Amma qarşımanı 260 manat. 260 manat, sadır. Haner Qrup tikinti şirkətinin bir qrup işçisi işdən qovulduqlarını və noyabrın 29-dan bəri maaş və kompensasiyalarını ala bilmədiklərini deyirlər. Şikayətçilərin sözlərinə görə, şirkət onları işləmək istəmədiklərini deyərək işdən çıxarıb və şirkətin heç kimə kompensasiya ödəmədiyini bildirərək kompensasiya ödəməkdən imtina edib. Şikayətçilər həmçinin işlədikləri müddətin pulunu da ala bilmədiklərini və şirkətin bu haqda heç bir məlumat vermədiyini deyirlər. Həmçinin işdən çıxarılan şəxslər qeyri-qanuni olaraq istirahət günlərində də işlədiklərini və günlük 30 manat əmək haqqı aldıqları halda Haner Qrup rəhbərliyinin bu məbləği sənədlərdə az göstərərək vergidən yayındıqlarını iddia edirlər. 4 uşaq çıxartmışlar işdən, biz xahiş elədik ki, bu uşaqları işə qaytarın, dedi, biz sizinlə işləmək istəmirik. Çıxın, gedin burdan. İndi bura yığışmış əmək haqqımızı almağa, mühafizə xidməti gəlib bizə deyib ki, burada bayraq. Çəkiliş də var, deyib ki, polisə hara gedib şikayət edir, siz gedin eləyin. Bizim heç bir dövlət əməkdaşını, heç bir dövlət idarəsinin heç bir problemimiz yoxdur bizim. Sadəcə işləmişik, öz əmək haqqımızı tələb edirik. Ümumilikdə əmək haqqından əlavə təzminat ödənməlidir bu insanlara. 3 ay ərzində iş tapana kimi özünü dolandıra bilsin. Qəlib işləmişik, qəlib beton işi görmüşük burada. Ona görə bizi işdən çıxardıb atıblar insanları çölə. Bu qədər insanın çörəklə oynamaq olmaz. Biz nə tərdik? Qışın bu vaxtında. Prezidentin sərəncamı da var ki, tikinti sahəsinə ciddi nəzarət olunsun. İnsanları incidilməsin. Yəni, amma buna baxmayaraq bu qədər işsizin, yəni birdən-birə 50 neçə nəfər, yəni bu işsizlik deməkdir. Yəni biz də sadəcə yaxınlaşır, müraciət edirik ki, sən o filan kəsən, məsəl üçün, bir telefon danışığına görə işdən çıxardı, sabah 3 nəfər sən getdin, 5 nəfər sən getdin, mən dedim ki, bir-birisi çıxardacaq. Xəbərdarlıqsız axşam bizə gəlir ki, sən sizinlə işləmək istəmirəm, axşam siz işə gəlmir. Sonunda xatırladaq ki, kanal oyunçu olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq.